Və Şuşada parlament binası tikirdi. Nə oldu? Cəhənnəmə getdi. Şuşada cıdır düzündə sərxoş vəziyyətdə oynayan o təlhək gündə 5-6 dəfə dünya liderlərinə zəng etməklə məsələ düzəlməz. Axı Ermənistan diz çöküb. Artıq onun başından elə vurmuşuz ki, ayıla bilmir. Özünü böyük sərkərdə kimi aparan indi yıxılıbdır onun bunun ayağının altına. Kömək istəyir, imdad diləyir. Özünü alçaldır, xalqını alçaldır. Ona görə bugün artıq özünü dilənçi kimi, düşüş kimi bağışlayın ifadəmə görə, amma onlar hər bir ifadəyə layiqdir. Gecə gündüz bütün beynəlxalq təşkilatlara zəng edir, məktublar göndərir, bəyanatlar verir ki, niyə səsinizi çıxartmışsınız? Axıra qədər gedəcəyik. Axıra qədər, sona qədər gedəcəyik. Düşməni bundan sonra da qovacaq. Necə ki, qovuruq. Necə ki, qaçır bizim qabağımızda. Və qaçacaq. Necə lazımdır? Onların səviyyəsində də düşmür. Heç var. Necə lazımdır cavab verirəm də susurlardır. Çünki cavab verə bilmirlər. Biləsən kimsən ki? Bir də ki, əgər bizə qarşı kənardan agresi olarsa, o F-16-ları görəcəklər onlar. O qədər mənasız görüş olub ki, bu 28 il ərzində o qədər mənasız görüş olub ki, biri artıq, biri əskik fərq eləməz. Heç kimdən biz Ermənistandan fərqli olaraq köməklik istəmirik, mani olmasınlar. Sabah bu müxaribə qutaracaq, biz istədiyimizə nail olacaq. Bəs nətər olacaq bizim münasibətlərimiz? Azərbaycan xalqı bu haqsızlığı unudacaqmı? Unutmayacaq. Azərbaycan xalqını qürurlu xalq kimi, cəsarətli xalq kimi, yenilməz xalq kimi təsdiqləmişik. Heç bir təzyiq bizə təsir edə bilməz. Heç bir hədə qorxu yolumuzdan döndərə bilməz. Çünki xalq yolunda, bax, yumruq kimi, yumruq kimi birik. Və bu birlik əbədi və əbədi olacaq.